Nusret. Hoş geldin sen. Sağ ol. Burada xeyir ola. Bağışla. Her şey elə sürətlə baş verdi ki, sənə demək yadımdan çıxdı. Mən burada işə düzəldim. Əyləş də. Çay istəyirsən, çay gətirin. Nə olub sənə? Deməli, belə eləyirik. İndi getsək yaxşı çıxmaz. Bilmirəm, sən necədə çıxacaqsan işdən. Evə qayıdan kimi yer yığış eləyirsəm, gedirik Bakıya. Aparıram səni atanın yanına. Atanın yanına? Bəli. Nusret. Atamın yanına gedib getməməyi götür-qoy eləmək lazımdır. Gəl bunu başqa vaxt danışaq. Sən niyə belə soyuq danışırsan mənə? Sən qovursan məni. İnciməyi belə görmüş. Qadın alım. Bundan sonra sənin bu kənddə nə işin var? Evinizə qayıtmaq istəmirsən? İstəyərəm. Aha. Məmnuniyyətlə də qayıdaram. Amma atam məni qəbul eləməz axı, Nüsrət. Sən hardan bilirsən ki, qəbul eləməz? Nüsrət, sakin danış, Nüsrət. Mən atamın yanına getmişdim. Nə vaxt? Akşın xəstəxanada olanda, pul istəmək üçün atamın yanına getdim. Və? O məni qəbul eləmədi. Heç üzümə də baxmadı. Akşın onda sağ idi ona görə. Nüsrət, atam mənə dedi ki, məni evlad qatili eləmə. Qovdu məni, başa düşürsən. Mən indi bundan sonra onun yanına necə gedim? Onda ev ünvanınızı yaz, ver mənə. Ünvanı nə inirsən ki? Gedib atamla danışacağım.